Argan Vita şampunları, Bioslim çayları, Atlant Ailevi İstirahət Mərkəzi, Minbərəkət Halal Neymət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü başladı. Argan Vita şampunları ən qiymətli bitki yağı olan natural argan yağı, provitamin B5 və bitki ekstraktlarından hazırlanaraq saç tökülmə əleyhinə, kəpəyə əleyhinə və uşaqlar üçün nəzərdə tutulmuşdu. Tərkibi A, E vitaminləri omega-6, omega-9-la zəngindir. Argan Vita şampunları saç köklərini qidalandırır və saç tökülmənin qarşısını alır. Kəpəyin əmələ gəlməsini önləyir, saçların tez-tez yağlanmasının qarşısını alır və qaşınmanı aradan qaldırır. Uşaq şampunları gözləri yandırmır, körpə dərisinə sakitləşdirici təsir göstərir, səpki və qaşınmanı azaldır. Qiymətləri çox münasibdir və gündəlik istifadə üçün ideal bir vasitədir. Argan Vita şampunları canlandırır saçları. Apteklərdən soruşun. Azərbaycanın Antaliyası, Nabranda yerləşən Atlant Ailəvi İstirahət və Əyləncə Mərkəzi sizə inanılmaz təkliflər verir. Gündə 3 dəfə İsveç masasında qidalanma, 45 növ əyləncə və 2 hovuz kompleksindən ibarət konsert və diskotekaya giriş, həmçinin bir gecələmə daxil olmaqla cəmi 60 AZN. Həftə sonu isə bütün bunlar 70 AZN təşkil edəcək. Atlant Ailəvi İstirahət və Əyləncə Mərkəzində hər yaş qrupları üçün hovuzlar, idman və oyun meydançaları da bir gecələməyə daxildir. Uzağa getməyə ehtiyac yoxdur. İstirahətinizi Atlanta itibar edin. Bizim dədə-baba torpağımızdır. Bütün Zəngəzur, şərqi və qərbi Zəngəzur. Ermənistanda deyirlər ki, İlham Əliyev ərazi iddiası ilə çıxış edir. Əgər şərqi Zəngəzur varsa, deməli, qərbi Zəngəzur da var. Bəli, qərbi Zəngəzur var və bizim dədə-baba torpağımız. Və demişəm ki, biz oraya qayıtmalıyıq. İndi bütün kommunikasiyalar açılandan sonra, əlbəttə ki, biz qayıdacaq və Azərbaycan əhalisi öz dədə-baba torpaqlarına qayıdacaq. 10 noyabr üçtərəfli bəyanatda göstərilir. Bütün qaçqınlar öz doğma torpaqlarına qayıtmalıdırlar. Bizim doğma torpağımız Zəngəzurdur. Bizim doğma torpağımız Göyçə Mahalıdır, İravandır. Biz qayıdacaq, əlbəttə. Bax belə, biz bu məşhur çıxışla başlayırıq verilişimizi. Çünki Azərbaycan tarixində düşəcək bir çıxışdır və çox ciddi bir, məncə də, alqışlamağa dəyər. Həqiqətən çox möhtəşəm bir çıxışdır və bu çıxışın bizim üçün, bizim qarşımıza qoyduğu böyük bir vəzifələr var. Və bugün elə bu vəzifələrdən danışacaq. Qərbi Azərbaycana qayıdış tarixi missiyadır və bunun üçün hansı addımlar atmalıyıq. Qonaqları təqdim edib müzakirəyə başlayaq. Elşad Musayev, Böyük Azərbaycan Partiyasının sədri. Xatirə Hüseynova, Azərbaycan Respublikası Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasının professoru. Qabil Hüseynli, Fəlsəfə İlmləri doktoru, professor. Əziz Ələkbərli, Milli Məclisin deputatı, Qaçqınlar Cəmiyyətinin və Qərbi Azərbaycan İcmasının sədri. Telli Pənah qızı, jurnalist, Milli Televiziya və Radio Şurasının üzvü. Şöhrət Eldəniz, jurnalist Vizyon TV AS saytının baş redaktoru. Nəzakət Məmmədova, politolog. Xoş gəlibsiniz. Əslində, bizim bu bir neçə həftələrdir, bax, bu mövzuda danışırıq və qayıdış haqqında düşünürük. Qayıdışın özümüz üçün bir planlarını cızırıq. Amma bax, bu çıxış bizdə yeni bir üfüqlər də yaratdı, yeni bir ümidlər də yaratdı. Eyni zamanda çox böyük vəzifələr qoyuldu qarşımıza. Ona görə də mən istəyərdim, Qabil müəllimdən birinci başlayayım. Qabil, xahiş edirəm, mikrofonu götürün. Bu çıxış, məncə, Azərbaycan tarixinə düşəcək bir çıxışdır və bundan sonra nə olacaq sizcə? Əvvəl onu deyim ki, prezidentin bu mövzuda danışdığı ikinci məsələdir, ikinci mövzudur. Yəni, bir dəfə də prezident özünün şəcərəsinə diqqət yetirərək bildirib ki, mənim atababam da İravan mahalındandır. Ondan sonrasına
bizim o torpaqlara tam mənəvi haqqımız var. Çünki orada doğulub boyatmışıq. Prezidentin bu sözləri sözün həqiqi mənasında real tarixi faktlara söykənir və alqışlanmalıdır. Amma bu dəfə prezident bu məsələni daha konkret şəkildə qoyur. Və üstəlik də əlavə edir ki, biz o torpaqlara mütləq qayıtmalıyıq və qayıdacaq. Bu onu göstərir ki, biz indiyənə qədər əgər həmin torpaqlarla bağlı Ermənistana siyasi iddialar irəli sürmürdüksə, artıq bu iddiaların irəliyə sürülməsi dövrü başlayır. Yəni, ermənilər özü Türkiyəyə ərazi iddiaları irəli sürür, bizə qarşı da ərazi iddiaları irəli sürür. Halbuki onların bu torpaqlara gəlişinin tarixi 200 ildən biraz artıqdır. Və öz də bunu möhtəbər faktlarla sübut etmək olar. Azərbaycan prezidentinin bu sözləri doğrudan da tariximizə qızıl hərflərlə yazılacaq və eyni zamanda araşdırmaçıları, tədqiqatçıları tariximizlə bağlı, tariximizin ağ ləkələri ilə bağlı çox düzgün yola istiqamətləndirir. Biz indiki Ermənistan ərazilərinin tarixi əzəli Azərbaycan torpaqları olduğunu bilirdik. Amma dövlət səviyyəsində, dövlətin başçısı səviyyəsində məsələnin bu cür konseptual şəkildə qoyulması və hətta çox mən böyük... üzr istəyirəm, konkret həmin o sazişə, yəni sülh sazişi belə deyək də, atəşkəslə bağlı 10 noyabr sazişinə istinadən deyir ki, orada bu müddəa var, qaçqınlar öz vətənlərinə qayıtmalıdır və biz də qayıdacaq. Yəni artıq həll olunmuş məsələ kimi təqdim olunur və məncə bu çox ciddi bir mesajdır, haqlısınız. Nə gözləyir? Bax, Ermənistan hansı addımlar atmaq istəyəcək? Sonra Şuşaya getməkdən boyun qaçıran o 3 ölkənin səfirinin elə belə deyildi bu addımlar. Bu 3 ölkə narahatlıq keçirəcək. Xüsusən mən dəqiq əminəm ki, Fransada və Fransa prezidentinin bu söz çox ciddi xəstələndirə də bilər. Seçki qabağı da yaxşı olmaz. Çox haqlısınız. Əvvəla ondan başlayaq ki, son zamanlar Ermənistanda Rusiyanın 5-ci kolonu çox fəallaşıb. 5-ci kolonun içərisində Qarabağ klanı daha fəaldır. Kaçaryan Sarkisyan cütlüyü sözün həqiqi mənasında hadisələrə ton verir. Mən demirəm ki, atəş aç əmri verirlər. Amma onların orduda yerləşdirdiyi, vaxtilə yerləşdirdiyi yüksək rütbəli generallar, orta ranklı zabitlər bu saat orduda meydan soluyurlar. Bunların çoxu Rusiya hərbi ali məktəblərini qurtarmış adamlardır və Rusiyadan da birbaşa təlimatlar alırlar. Və ona görə də o biri tərəfdən də Fransa meydanı qızışdırmağa çalışır və Fransada bir qrup ziyalı, rəssam falan kəs Makrona müraciət edərək bilmədikləri məsələlər haqqında onu hərəkət etməyə, fəaliyyət göstərməyə çalışırlar. Yəni, dövlətin başçısının əmrində kifayət qədər müxtəlif dövlət strukturları var ki, lazım olan informasiyanı toplayıb onun qarşısında qoya bilər. Əgər Makron bu bölgədə baş verən hadisələri diqqət bilmirsə və bunu tutalım ki, erməni lobbisindən alırsa, bu heç nəyə dəyməz. Dövlət başçısı kimi onun reputasiyasına ciddi xələl gətirə bilər. Üstəlik də Amerikanın səfirinin belə hərəkətini başa düşmək çox çətindir. Bu yaxınlarda Amerika dövləti beynəlxalq münasibətlərə yaraşmayan bir hərəkət etdi. Əfqanistanda uzun illərdir ki, oturan Amerika, meydanı qızışdıran Amerika birdən-birə Əfqan xalqını vətəndaş müharibəsi həddinə gətirə biləcək bir səviyyədə qoyaraq dabanına tüpürüb Əfqanistanı tərk edir. Amma Azərbaycan öz torpaqlarını azad edəndə, ərazi bütövlüyünü təmin etmək istəyəndə bunlarda hansısa şübhələrin olduğunu görməyə başlayırıq. Məyər onlar bilmirlər ki, məsələn, Reagan bu məsələləri çox gözəl bilirdi, bu bölgənin tarixini çox gözəl bilirdi. O təxminən 350 tarixçini ayıraraq bu məsələnin öyrənilməsi barədə göstəriş vermişdi.
Bu göstərişin nəticəsində hazırlanan arayışda yazılmışdır ki, ermənilərə qarşı heç bir soyqırımı törədilməyib. Əslində törədilən soyqırımı ermənilər tərəfindən Azərbaycan türklərinə qarşı törədilibdir. 2 milyon 200 min Azərbaycanlı ermənilər tərəfindən qırılıbdır. Qadın, bu məsələ həm də ona görədir ki, aydın məsələdir ki, bu Ermənistan niyə yaradılıb dövlət kimi və onun öz missiyası var. O öz missiyasını həyata keçirir. Böyük dövlətlərin əlində lazım olan məqamlarda oyuncaqdır. Bu bizə aydındır. Nəzgət xanım, istəyərdim sizin bir, mən bunun sırtda siyasi tərəfi mənə maraqlandırır. Ermənistanda Paşinyan baş nazir, daha doğrusu seçkiləri uddu, hələ kabinet təsdiqlənməmiş, heç bir şey eləməmiş, birdən-birə Rusiyaya üst tutdu. Nədən narahatdır? Paşinyan nə qədər qərbpərəst mövqe nümayiş elətdirməyə çalışsa da, lakin aydındır ki, o birdən-birə Rusiyanı Ermənistandan sıxışdırıb çıxartmaq iqtidarında deyil. O başa düşür ki, Rusiya regionda böyük gücdür. Ən azından bir 3 əsrdir ki, Rusiya artıq Qafqaz, Cənubi Qafqaz regionu özünün bir arxa baxçası belə deyə ərazisi hesab eləyir. Regionun hegemon dövləti olaraq Rusiya faktoru danılmazdır. Və görünür ki, Paşinyan da Azərbaycanın bir neçə illər əvvəl hələ daha zəif mövqədə olduğu, indi Azərbaycan daha güclüdür. O balanslaşdırma siyasətini, ki bizim cənab prezident dedi ki, Azərbaycan artıq balanslaşdırma siyasətindən milli maraqlar siyasətinə keçibdir. Çünki artıq biz dövlətlərin, o belə deyək də, regiondakı marağını üstün tutmaq yox, öz milli maraqlarımızı üstün tutacağıq. Azərbaycanın bir 10 illər əvvəl həyata keçirdiyi balanslaşdırma siyasətində Ermənistan bugün hələ bizim izimizdən gedib, çalışır ki, yəqin ki, o cür siyasət həyata keçirsin. Bu baxımdan da Paşinyan Qərblə Rusiya arasında bir elə bir mövqe tutmaq istəyir ki, onun öz hakimiyyətinə də xələl gətirməsin. Çünki kabinetin formalaşdırılması prosesi və ondan sonraki Ermənistandakı siyasi proseslər istər-istəməz Rusiyadan müəyyən dərəcədə asılı olacaqdır. Yəqin ki, müxalifət revanş götürməyə çalışacaq, Kaçaryan-Sarkisyan cütlüyü, Qarabağ klan bilirik ki, ordu da onların nəzarətindədir və belə bir şəraitdə Paşinyan Rusiya ilə hesablaşmaya bilməz. Ona görə də öz hakimiyyətinə ilk növbədə qarşı olacaq təxribatların yəqin ki, qarşısını almaq üçün Rusiya ilə sövdələşməyə can atır və Rusiya qarşısında yəqin ki, müəyyən öhdəliklər götürəcək ki, onun maraqları da nəzərə alınsın. Ola bilərmi? Mikrofona. Buyurun. Bizə şey əlavə etmək istəyirəm ki, Rusiyanın bölgədə hakim olduğu dövrlər yavaş-yavaş getməkdədir. Rusiyanın Cənubi Qafqazdan sıxışdırılıb çıxarılması prosesi başlayıb. Və bu prosesin başında da Azərbaycan da durur, Türkiyə Respublikası da durur və bizə dəstək olan Pakistan da durur. Ona görə, bəli, ermənilər bu saat, Paşinyan bu saat Rusiyaya biyyət edə bilər. Amma bütövlükdə bu demək deyil ki, bu Rusiyaya belə biyyət əbəd olaraq davam edəcək. Xeyr, qalbim, mən razıyam sizlə. Paşinyan Rusiyaya biyyət eləməyəcək. Mən dediyim kimi, orada balanslaşma siyasəti götürmək istəyir. Şey çünki biyyət eləsə, o qərb diaspora onu hakimiyyətə gətirib, Soros gətirib, bu biyyət eləyə bilməz. Vəzifədə, fərq yoxdur. Hansı klan olur olsun, hansı qruplaşma olursa olsun, Ermənistan hakimiyyəti sərhədlərin açılmasını istəmir. Ən qorxduğu şey sərhədlərin açılması. Çünki sərhədlər açılsa, indi əldə qayrı monumental bir dövlət güyə, ancaq mono ermənilərdən ibarət, bu dövlətin əsas prinsipləri sarsılacaq və onlar istəklərindən doğrudan da elə bir nəsil yetişə bilər ki, artıq bu kilsənin zəhərlədiyi nəsil yox, normal nəsil ola bilər. Onun da sərhədləri açmaq onlara heç cür sərf eləmir və əslində min oyunda burada başlayır. Əslində Paşinyan o cür deməyə ki, Qarabağın statusu həll olunmamış, heç bir sülh müqaviləsinə söhbət gedə bilməz. Əslində o deməkdir. Vaxt tutmağa çalışırlar, hörmətli heçməm, sizlə razıyam. Yəni, Ermənistan bilir ki, o türk böyük, türk milyonluq, çox milyon, 100 milyonlarla türkün içərisində balaca bir anklav sünni yaradılmış dövlətdir. Burada təkcə Türkiyə və Azərbaycan deyil. Əslində İran sərhədində də Güney Azərbaycan Azərbaycanlılar yaşayır. Orada Borçalıda Azərbaycanlılar var və s. Və Ermənistan belə bir vəziyyətdə təbii ki, sərhədləri açarsa, o böyük türk mədəniyyətinin asimilyasiyasına məruz qalacaq. Çünki bu bir qaydadır ki, həmişə aşağı mədəniyyətlər böyük mədəniyyətlərə... Çobut deyək, zorla erməni kilsəsinin gücü ilə, xaricdə yaşayan ermənilərin pulu ilə bir fanat nəsil yetişdiriblər ki, iddiaları böyükdür, bu əldən gedə bilər. Əsas gücləri onların. Amma Yaşad, mən nəsə bu məqamda razı deyil. Buyurun. Bir nüansa fikir verir. Azərbaycan cəmiyyətində çox adamlar, əksəriyyət belə fikirləşir ki,
Deyək, Koçaryan Sarkisyan daha radikaldır. Paşinyan nisbətən yumuşaqdır. Paşinyan bizim istəklərimizi həyata keçirməyə meyillidir. Elə şey yoxdur. Qətiyyən. Qətiyyən elə şey yoxdur. Paşinyanla digərləri kimi eyni dərəcədə erməni siyasətini həyata keçirir. Üstəlik Paşinyan bu erməni cinayətinin tərkib hissəsi olubdur. Əlbəttə. 90-cı illərdə bizə qarşı vuruşan ordunun içində olubdur. İndiki halda da, indiki halda da, məsələn, bəzən belə fikir yayılır ki, elə güya bu Rusiyada olan, Rusiya tərəfdarı olan, deyək ki, bunlar daha çox aranı qızışdırırlar. Amma elə deyil. Aydın görünür ki, bax, Ermənistan Xarici İşlər Nazirliyi Azərbaycanda olan o ölkələrin ki, səfirləri Şuşaya getmişdi. Onların hamısını bir-bir dəvət ediblər. Xarici İşlər Nazirliyi nota veriblər. Həyatsızlığın dərəcəsinə baxın. Cəsarət, bu kimin hökumətidir? Paşinyan hökumətidir. Paşinyan bir adım da geri çəkilməyəcək. O həddə qədər, o zamana qədər ki, Azərbaycanın gücünü görməsin. Ona görə indi biz bunu müzakirə edəcəyik. Çox haqlısınız. Paşinyan idi gəlib Şuşada rəqs edən və Qarabağ bizim də nöqtə deyən. O həyatsızlığı törədən Paşinyan idi. Bəli. Ən çox deməli Azərbaycanlıların, bizim hamımızın əsəblərimizin oynayan Paşinyan idi. Eyni siyasət davam edir. Sadəcə Paşinyan uduzub. İndi ermənilər Paşinyan hökumətində daxil olma şərti ilə döyüş meydanında uduzduqlarını bunlar diplomatik meydanda danışıqlar yolu ilə geri qaytarmağa çalışırlar. Sözünüzə qüvvət. Əgər zərrə qədər Ermənistan cəmiyyəti də fikirləşsəydi ki, Paşinyan yumşaqdır və yaxud da bu məsələlərdə güzəştə gedə bilər, onu seçməzdilər. Bir məsələdə toxunum. Elçin bəy, bir məsələdə toxunum, sonra bizim yoldaşlarımız danışır. Deməli, adətən bizdə deyirlər ki, erməni cəmiyyətinin 50% döyüşə yox deyib, müharibəyə yox deyib. Çünki Paşinyana səs verənlər deyirlər. Paşinyana səs verənlər seçkə gələnlərin 50%-i, o da 25% erməndir. O 25% də o demək deyil ki, bunlar müharibəyə yox deyib, bunlar Azərbaycanlıları çox sevir, bizə bir münasibəti var. Onların 99,9%-i nifrət edir bizə. Ona görə biz millətimizə nə var, həqiqətləri düz çatdırmaq. Bəli, və üstə Ermənistan rəhbəri kim olursa olsun, bu ölkənin konstitusiyasında açıq-aşkar ərazi iddiaları var. Türkiyəyə qarşı. Yəni, o mexanizmdən uzaq duramayır. Buyurun, Terli xanım. İş burasındadır ki, mən keçən dəfə verilişdə dedim ki, qalib kimdirsə, güc kimdədirsə, ondan qorxurlar, ondan çəkinirlər. Və şükür Allaha ki, bugün biz qalib millətik və bizim prezidentimiz açıq aydın dünyaya bəyan edir ki, o torpaqlar bizimdir. Yəni, siz bayaqdan deyirsiniz, sənədlərin açılması, sərhədlərin açılması, sənədlərin, arxivlərin açılması illər uzunu, artıq 100 ildən çoxdur ki, deyirik ki, sərhədlər onsuz da açıqdır. Gedib gəlirdik birbirimizin, hamımız bilirdik ki, onların sənədləri nədən ibarətdir, hansı muzeydə, hansı arxivdə nələr saxlanılır. Bütün bunların hamısını bilə-bilə və onlar bir nəsil yetişdirdilər, bir zombi nəsili yetişdiriblər. Və bu zombilər də onlar üçün artıq mənəvi dəyərlər, ermənin taleyi, bunlar əsas rol oynamır. Əsas rol odur ki, bu zombiyə deyiblər ki, bu torpaq burdan ora sənindir, zovdan zova, dənizdən dənizə mən dövlət yaratmalıyam. Təsəvvür edirsiniz. Və bu sərsəm fikir uğrunda mübarizə 100 ildən çoxdur gedir. Onlar çox gözəl bilirlər ki, onlar nə vaxt gəliblər Azərbaycan torpaqlarına. O kilsə onların başına nə oyunlar gətirib və bugün də gətirməkdədir. Və məni təəccüblənmirəm əslində ermənilərin o niyyəti, məqsədi həmişə aydın olub və xislətinə də belədir. Bugün artıq Allaha şükür biz informasiya cəhbəsində müəyyən işlər görmüşük və məni təəccübləndirən budur ki, xarici ölkələrdə yaşayan yüksək çinli məmurlar, bunlarla görüşürlər, bunların taliyinə həll eləyirlər. Hətta dünən mən bir yazı oxudum yenə, Paşinyanın Moskvaya gedişindən sonra orada görüşləri keçirilir filan və bu adamlar başa düşmürlər ki, artıq qatar gedib, siz 60-70 il əvvəlki Azərbaycanla üzdə deyilsiniz. Artıq Azərbaycan möhkəmlənmiş, dünyaya sözünü demiş və dünyaya meydan oxumağı bacaran bir ölkədir. Və mən indi prezidentimizin çıxışından o fraqmenti verdiniz, baxdım. Mən onun səsindəki o qürur hissini, o rahatlığı, o inamı hiss elədim və əminəm ki, biz o torpaqlara qayıdacaq. Və həllini tapmış məsələ kimi danışırıq. Nəyə görə? Baxın, 18-ci ildə bu hadisələr baş verdi. 48-ci ilin köçündən danışdıq, səssiz köçündən, 68-ci ilin köçündən danışdıq ki, o nəhayət ki, oradan bizim hamımızı qovub çıxartdılar. Və 18-ci ilin qırğınlarından sonra xalq özündə taqət tapdı, qüvvət tapdı, yenidən qayıtdı o torpaqlara. O yandırılan, o dağıdılan evləri təzədən bərpa elədilər. Yəni, belə bir qayıdış mütləq olacaq. Amma bu dəfəki qayıdışın arxasında çox böyük bir məqsəd dayanır. Mən şəxsən belə düşünürəm ki, erməni nəhayət 2 əsrdən sonra bu torpaqları tərk eləyəcək. Çünki onların burada yaşamağa üzləri yoxdur. Bilirsiniz,
dünən sırağa gün yenə o yazıları mən çox tez oxuyuram o xaricdə onların gördükləri işlər, onların canfişanlığı, onların hansısa bir yüksək senatorları, kimlərsə ələ almaqları və onların oradakı o diasporanın bugün Koçaryanın da, Sarkisyanın da, o Paşinyanın da başının üstündəki yumruqları var ki, bizim verdiyimiz pullar bəs nə oldu? Siz qabağa gedə bilmədiniz. Və o eyfariya ilə yaşayırlar ki, biz Şuşa da bizimdir, biz təzədən gedəcəyik, filan eləyəcəyik. Və bugün artıq bizim hücum vaxtımızdır. Mən belə düşünürəm. Mən demirəm müharibə eləyək. Müharibə eləmirik. Xeyli xanım, üzr istəyirəm. Sərhəddə. Sərhəddə. Odlan təxribatda. Şuşaya atəş açmaq yenidən bizim müharibə sözü deməkdir. Müharibə təhrik eləməkdir. Amma biz yox. Biz sakitcə, səssizcə. Sən mənim əmrimə tabi olursansa, bu ölkənin vətəndaşısan da, Azərbaycanın Dağlıq Qarabağ deyilən bir qurumu yoxdur artıq. Bunu prezident dəfələrlə deyil. Bəli. Yoxdur belə bir qurum. Sən gedib əgər Moskvada, Vaşinqtonda, Parisdə Dağlıq Qarabağ məsələsinə biz yenidən baxacağıq deyirsənsə, sən kimə kələk gəlmək istəyirsən, kimi susturmaq istəyirsən və bugün əgər mənim dövlətimin sərhədləri tamdırsa, mən Xankəndində yaşayan insanların içinə getməliyəm və deməliyəm, qardaş, burada yaşamaq istəyirsənmi? Mənim pasportumu qəbul elə, mənim qanunlarıma tabi ol, yaşa. Yaşamaq istəmirsən, koridor açıq necə gözləri deyirlər Laçın dəhlizindən, bizim bir dənə yolumuz qalıb ki, Laçın dəhlizindən keçək gedək, çıxsınlar, getsinlər. Yetərincə onlarda yer var yaşamağa, Allah qoysa oradan da təmizlənəcəklər bunlar. Min bərəkət, halal neymət. Arqan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə Elin Sözü reklamlardan sonra davam edəcək. Min bərəkət, halal neymət. Arqan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə Elin Sözü reklamlardan sonra davam edir. Formula və detoks çayları. Bioslim çayları təbiətdən evinizə gələrək daim sizin qayğınıza qalır. Bioslim formula arıqlama formulu. İstifadə zamanı yağların əriməsini sürətləndirir, aclıq hissiyatını azaldır. Digər çaylardan fərqli olaraq Bioslim formula çayları ilə siz daha asan arıqlayırsınız və verdiyiniz çəkini geri almırsınız. Bioslim formula ilə hər zaman ideal formada olun. Bioslim detoks çayları orqanizmi toksin şlaklardan təmizləyir, damarları sklerozlaşmadan qoruyur, xolesterin səviyyəsini aşağı salır və qaraciyər piylənməsinin qarşısını alır. Bioslim detoks çayları ilə həyatını sağlam yaşa. Apteklərdən soruşun. Keyfiyyətin və halallığın nişanəsi min bərəkət, halal neymət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları, tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir daddır. Doktorskaya və Lyubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü. Min bərəkət, halal neymət. Budur əsl keyfiyyət. Yəni, o güc, o yumruq bizdədirsə, biz bunu heç nəsiz, heç kimin sözünə baxmadan davam elətdirməliyik. Bizim məqsədimiz və niyyətimiz nədir? Biz öz torpaqlarımıza qayıtmaq istəyirik. Gedəyin o torpaqlarda qəbirlərə baxaq, ən azından tariximiz oradadır. Gedəyin orada bizim yandırılmış, tapdanmış, nə bilim mən, dağıdılmış abidələrimizə baxaq, bizim tariximiz oradadır. Onların nəyi var? Onlar bu illər ərzində yaşadıkları dövrdə nələrə nail olublar Azərbaycan torpağında? Albanların kilisəsini özünkləşdiriblər, xristiyanlarınkini deyiblər bizim... Yəni, onların əslində heç bir şeyi yoxdur. Heç bir şeyi, saxta sənətlərdən, saxta tarixdən başqa erməninin heç bir şeyi yoxdur. Və bu gündə bizim əsas məqsədimiz ancaq və ancaq ondan ibarət olmalıdır ki, bizim haqqımız qalib gələcək. Onların bir nümayəndəsi var. Ukraynada yaşayır tarixçi Filip Egzoyans. Məsələn, bu yaxın, o həmişə ermənilərə nəsihət xarakterli çıxışları edir. Ermənilərə nəsihət edərək bildirir ki, necə ki siz saxta tarixinizdən aralanmayıbsınız, necə ki bu saxta tarixin qarşısında səcdə edirsiniz, siz heç zaman qabağa getməyəcəksiniz. Replikası var Eşad Məlimin. Telli xanım, bir şey deyim.
Bizim illərlə, 30 illərlə çoxdur bir ciddi səhvimiz var. Səhv odur ki, biz həmişə yumşaq siyasət aparırıq. Ermənilər bizim ərazimizi götürürdü, bizim hələ Sovet dövründə bizim yazıçılar danışırdılar, tarixdən filan vaxt belə olub. Amma heç vaxtı bu beynəlxalq hüququ əsas götürmürdü. İndiyin özündə bizim bax, bu verilişi də izləyəcəklər, başqasını da izləyəcəklər. Bizim ölkədə bir iki fikirli istiqamətdə fikir olmalıdır. Bir olmalıdır dövlətin fikri nisbətən, mötədir nisbətən yumşaq. Prezident deyir ki, torpaqlar bizimdir. Biz də deyirik ki, yox müharibə istəyirik. Bəli, biz müharibə istəyirik. Nətər istəmirik? Biz müharibə istəyirik, erməni cəmiyyət də bilməlidir. Biz istəyirik, biz ərazilərimizi işğaldan azad edəcək. Mən bax bizim özümüzlə, öz partiyamızla balaca da olsa fəxr edirəm. Hamıdan əvvəl biz partiyamız adını Böyük Azərbaycan qoyduq. Bir hədəf verdik. Rəhmətli Fərman Kərimzadənin kitabında iki yerdə Böyük Azərbaycan ifadəsi var idi. Azərbaycanda deyirlər dissident ədəbiyyatı var. Dissident ədəbiyyatı varsa da bir sandıq ədəbiyyatı olmalı. Dissidentlər varsa sandıq ədəbiyyatı olmalı. Birin yazısında bir Böyük Azərbaycan ifadəsi çıxmalı. Ermənilər heç nədən bir layihədir. Gəlib bizim ərazimizə dövləti qurublar. Bizim ərazimizə nəinki dedilər, ərazimizi işğal ediblər. Biz yenə deyirik ki, yox müharibə istəmirik. Ermənilər bilsin, bəli. Biz ərazilərimizi işğaldan azad edəcəyik. Yenə deyirəm, hədəfi bax bir götürdüm. Siyasi təşkilat da bu. Nə qədər özümüzü humanist aparmağa, xaricdə özümüzü humanist kimi göstərməyə çalışsaq da, onsa xaricə bu iş maraqlı deyil. Dünya güclə hesablaşır. Yeni dünya düzəni yaranır. Bu yeni gələcəklər. Dünya düzənində kim istəsə, istəməsə, dövr zaman dəyişir, bizim ərazilərimiz də böyüyəcək. Burada türk birliyi də olacaq, ermənilər də çəkilib gedəcəklər. O Xankəndidən olanlar deyir sizə, mən sizə açıq deyim. Onların dədəsi, babası da separatistlərdir. Separatçılardır. Bunlar bunlar genlə qədər, iliyinə qədər nifrət edir bizə. Bəli. Onlar orada yaşamayacaq. 100 ildir, biz nə qədər sıxsaq oradan çıxıb rədd olub gedəcəklər. Biz niyə bir məni kilsəsi onların ancaq qulağına pıçıldır ki, türk sənin düşmənindir. Əlbəttə, bu torpaqlar da mənimdir. Başqa cür mümkün deyil. Biz də onlara deməliyik, onlar da bilməlidir. Və çıxıb getməlidirlər buradan. O qədər həyasızdılar ki, bunlar. Saxtanı həqiqət kimin cəmatın gözünə soxurlar. Və biz başa düşürük, biz onların içindəyik. Yəni, bizim başımıza gəlir bu müsibətlər. Xarici ölkədə bilmirlər axı. Xaricdəki hər hansı bir senator, hər hansı bir dövlət katibi gəlir bundan görüşə və bunun nahaq işini müdafiə eləyir. Açın da bir gözünüzü, bir dünyaya baxın, bir tarixə baxın, bir öyrənin. Onu istəmirlər öyrənmək. Mən təkrar bir daha, o keçən dəfəki söhbətimdə də yenə qayıtmaq istəyirəm. Bura diasporamız bizim çox böyük işlər görməlidir. Bax, sizin partiyalarınızın nümayəndələri var. Bilmirəm, sizin xaricdə yaşayan nümayəndəlikləriniz var ya, yox. Onlara bu təlimatı vermək lazımdır ki, xaricdəki bir nəfər fransızı, nə bilim mən, iki nəfər almanı, üç nəfər amerikalını sən Azərbaycan həqiqətlərinə inandırmağı bacarsan, bu şəcərə yavaş-yavaş davam eləyəcək. Bu iş yavaş-yavaş davam eləyəcək. Allah, biz eləmirik. Ey yumşaq, bizim çıxışları, bax, bizim bu sərt çıxışları açıq deyəm. Rusiyada götürüb ermənilə yayır paylayırlar. Onlara da çox pis təsir edir. Ona görə mən hesab edirəm ki, bizim ictimai fikir daha sərt olmalıdır. Bəli, daha amansız olmalıdır. Ölkənin prezidenti deyir, deyir ki, Ravan bizim göçə bizim zəngin. Bizim ziyalılar, bizim deyək ki, deyək siyasi cəmiyyə, bizim qeyri-hökumət təşkilatları yumşaq daha cəsarətli olmalıdır. Haqlısınız. Yox, biz nə deyirik? Yaşayırsan yaşa. Amma mənim qanunlarıma tabe ol yaşa. Vəssalam. Tabe olmayacaqsan da yol açıqdır buyur ki. Az bir qism qalıb orada. Məncə məsələni elə bu cür qoymaq lazım ki, yaşama. Yaşam. Xanım, yaxşı bildirdi bu fikri ki, informasiya müharibəsi, informasiya savaşı. Həmin Prezident İlham Əliyev konkret dedi fikrini. Keçmişə tarixə söykənib, gələcək üçün ünvan verdi. Təbii ki, bu fikirlərin arxasında dayanıb və iki istiqamətdə iş görülməlidir. Təbliğat və informasiya savaşı baxımından. Birincisi, yerli vətəndaşlarımıza istiqamətdən iş görülməlidir. Vətəndaşımız əmin olmalıdır ki, əminliklə deməlidir ki, Göyçə, Zəngəzur, bəli, Azərbaycanın torpağı olub. 44 günlük müharibədən əvvəl çox vətəndaşlarımız Qarabağa getdi deyən bir əminlik yox idi. Amma müharibədə prezidentin şəxsən apardığı ilə informasiya savaşı daxil vətəndaşımızda əminlik yarandı ki, bəli, biz savaşı müharibə aparıb torpaqlarımızı azad edə bilərik. Bir istiqamət budur. Bir dəqiqə, xoş. Buyur. Günlərdə sözlü kəsim. Baxın, dərslər bugün sabah başlayacaq da, yəni sentyabrda. Hansı bir dərsliyimizdə dəyişiklik olunub? Hansı bir dərsliyimizdə Azərbaycanın qürbətdə qalan torpaqlarının adı var? Bugün orta məktəbi bitirən hər hansı bir adamdan soruşun ki, Azərbaycanın neçə faizi qalıb Qərb Azərbaycanda? Heç kəs heç nə bilməyəcək. Hətta orada bizim yaşadığımızdan belə xəbərləri yoxdur. Hələ bu yeri təsəvvür edin, bəli. Azərbaycan vətəndaşına ünvanlanmış, bax bu işlər görülməlidir. Respublikanın prezidenti beynəlxalq dəngələrə təsir edən bəyanat verdi. Beynəlxalq səviyyədə bu məsələ, informasiya, beynəlxalq informasiya şəbəkəsində bu məsələ çox ciddi işlənilməlidir. Böyük setdir, beynəlxalq informasiya seti çox böyük bir setdir.
bizim fəaliyyətimiz o setdə çox aydın və açıq ifadə olunmalıdır. Haqlısınız. Səlli xanım deyir, kongresmen qulaq asır ermənin yalanına, Rusiyada deputat qulaq asır. Ona görə ki, onlar yaratdığı böyük bir informasiya şəbəkəsi, böyük bir informasiya seti var. Və onlar yalanlarını düzgün formada təbliğ eləyə bilirlər. Azərbaycan bu sahədə prezident tezislərini verdi və Azərbaycan beynəlxalq informasiya şəbəkəsində, diplomatik şəbəkədə bu məsələyə çox ciddi yanaşmalıdır və o tezisləri inandırmalıdır. Xarici diplomatlara da inandırmalıdır, xarici vətəndaşa da inandırmalıdır, dövlət qurumlarına inandırmalıdır. Bəli, Zəngəzur, Göyçə, tarixi Azərbaycan torpağı olub və bizim istəyimiz ora qayıtmaqdır, heç kimlə müharibə eləmək deyil. Biz bu məsələdə pasiv müdafiədən aktiv hücuma keçməliyik. Bəli, yəni bu informasiya hücumu. Beynəlxalq səviyyədə bu çox ciddi təbliğ olunur və ciddi də informasiya şəbəkəsinin ciddi işlənilməlidir. Çox razıyam o fikirlə və bu məsələdə mən də bir balaca Telli xanım haqlı deyir. Baxın, aydındır ki, hər bir ölkədə siyasi xəritələr var, aydındır. Amma mədəniyyətin xəritəsi varsa, yəni burada təkcə mədəniyyət deyəndə mən birbaşa ilə ən adi musiqi mədəniyyətini götürək, xalça mədəniyyətini götürək, onun xəritəsi axı indiki siyasi xəritədə bitmir. Bax, bu xəritələr bütöv Azərbaycanın, böyük Azərbaycanın, bütöv Azərbaycanın xəritəsini harada görmüşük biz? Yaxşı, tutaq ki, rəsmi dövlət tədbirlərində olmur. Qeyri-rəsmi biz onu harada veririk, harada yerləşdiririk? Verilişlərimizdə niyə göstərmirik, niyə çəkinirik? Niyə bugün Azərbaycan dilli resurslarda biz Qərbi Azərbaycanın normal xəritəsini görmürük? Bu bizim tariximizin, mədəniyyətimizin tərkib hissəsidir. Siyasi tərəfini qoyuruq bir qədər, məsələn, xalça xəritəsi. Axı, xalça o indiki coğrafi siyasi sərhəddə bitmir. Biraz həqiqətən cəsarətli olmalıyıq. İrəvan xalçaçılıq məktəbi olub, hanı? Yəni, heç nə yoxdur. Biraz cəsarətli olmalıyıq, o qutaraq, biz o qorxudan, o xovdan qutaraq. Bu da mənim əslində dediyim bir məsələdir. O xəritəni biz gözümüzün əzbəri eləməliyik, böyük Azərbaycanın xəritəsini. Uşaqdan böyüyə qədər o göz əzbəri olmalıdır. Dərsliyə salınmırsa, eyb yox, dərs vəsaitinə salınsın. Dərs vəsaitinə salınmırsa, hansısa verilişdə göstərilsin, gözümüzün əzbəri olmalıdır. Gözümüzün əzbəri olanda artıq içimizdə də yaşayacaq. Əzmən, əslində bu iki mühüm məqam var. Bir, İcma olaraq, qaçqınlar cəmiyyəti olaraq elə qaçqınların öz ərazilərinə qayıtması məsələsi 88-ci ildə bitən təmizləmə siyasətinin məntiqi nəticəsi kimi köçən qaçqınlarımızın qayıtması deməkdir. Bu məsələni mən istəyərdim bundan bağlı necə görürsünüz də bu mexanizm işlənirmi bizdə? Və bir mühüm məsələ də var ki, birgə yaşayışda o demək deyil ki, biz keçmişimizi unudacaq. Yəni, nə Xocalı soyqırımını, nə ilə 88-ci il hadisələrini unutmayacaq. Bu nifrətlə birgə yaşayış ola bilərmi? Heç şübhəsiz ki, cənab prezident çıxışında möhtəşəm bir mesaj verdi, tezislərini ortaya qoydu. Amma orada bir məqamı da xatırlatdı. Dedi, mən ilk dəfə deyil bu sözü deyirəm. 10 il əvvəldir mən bu sözü demişəm. Mən xatırlatmaq istəyirəm, 2007-ci ildə cənab prezident Ağdamda idman kompleksinin açılışında bildirdi ki, 1988-ci ildə bizim Qərbi Azərbaycandan 100 minlərlə soydaşımız qovulubdur. Eyni tezisi biz Valday tədbirində də eşitdik və Münhendə də daha kəskin şəkildə eşitdik və Tərtərdə də məşhur çıxışında eşitdik, deməli 20-ci ildə, iyunun 4-də. Yəni, cənab prezident bu fikrini həmişə bildiribdir. Yəni, biz Qaçqınlar Cəmiyyətində də cənab prezidentin bu çıxışını şuar kimi öz məramnaməmizə həkk eləmişik. Cənab prezidentin sözüdür. Zəngəzur, Göyçə, İravan bizim tarixi torpaqlarımızdır. Biz mütləq o torpaqlara qayıdacaq və bu bizim strateji hədəfimizdir. 10 ildən artıqdır cənab prezident bunu deyir. Və çıxışında da daha konkret şəkildə, daha kəskin şəkildə bunu dedi. Yəni, erməni ictimaiyyəti bugün hay-küy saldırır ki, Azərbaycan torpaq iddiası qaldırır Ermənistana qarşı. Əslində, bu torpaq iddiası deyil, bizim qaçqınlarımızın öz tarixi torpaqlarına qayıtmağıdır. Bu, bizim Qaçqınlar Cəmiyyətində, Qərbi Azərbaycan icmasında, məramnaməsində əsas məqsəddir. Yəni, 1988-91-ci illərdə Qarabağ münaqişəsinin ilk mərhələsində bizim Qərbi Azərbaycandan 300 minə yaxın soydaşımız qovulubdur və əgər 10 noyabr bəyannaməsində söhbət qaçqınların və məcburi köçkünlərin öz yerlərinə qayıtmasından gedirsə,
Aydın məsələdir ki, qaşqınlar bir Qarabağdan köç etmiş ermənilərə aiddir, bir də Qərbi Azərbaycan, indiki Ermənistandan qovulmuş azərbaycanlılara aiddir. Və cənab prezident də çıxışında qəti şəkildə dedi ki, bəli, bütün qaşqınlar qayıdacaqsa, 10 noyabr bəyannamasında bu özünü göstəribsə, deməli bizim Qərbi Azərbaycan onun olan qaşqınlarımızla öz dədə-baba torpaqlarına qayıtmalıdırlar. Mən bir məsələni də xatırlatmaq istəyirəm. Bizim qaşqınlıq tariximizin bu il 220-liyi tamam olur. 1801-ci ildə Şərqi Gürcüstanın Rusiya tərəfindən işğalı zamanı aprelin 14-də başdaba belə bir raport gedib ki, Loru Pəmbək mahalından 6000 Türk müsəlman əhəli qovulub və İravan qəzasında sığınacaq tapıblar. Bu sənəd ortadadır. Bəli, 1801-ci ildən başlayan qaşqınlıq tariximiz var. Təbii ki, ondan sonra da Gülistan müqaviləsi, Türmənçay müqaviləsi və 200 il ərzində soydaşlarımız o ərazilərdən qovulub çıxardılar. Mən sizlə razıyam, yəni qaşqınlar cəmiyyəti olaraq biz həmişə bu fikirdə olmuşuq ki, biz öz tarixi torpaqlarımıza qayıtmalıyıq. Bunun qarşısını heç kəs saxlaya bilməz. Cənab prezident də dedi ki, bizi heç kəs dayandıra bilməz. Ermənilərin ən qorxduğu məsələlərdən biri budur. Siz dediyiniz kimi, əgər söhbət birgə yaşayışdan gedirsə və Azərbaycan növbəti dəfə humanistlik göstərib ermənilərin, təbii ki, Azərbaycana qarşı dövləti və hərbi cinayəti olmayan ermənilərin Azərbaycanda yaşamaq iddiası varsa, bu birgə yaşayışa biz icazə veririksə, Ermənistan tərəfdə bu birgə yaşayışa icazə verməlidir ki, bu birgə yaşayış dayanıqlı olsun. Yəni, bu birgə yaşayış bir tərəfli ola bilməz. Sən ancaq gəlib mənim ərazimdə yaşaya bilməzsən məndən bir yerdə. Sənin ərazində də biz yaşamalıyıq. Mən keçən çıxışımda da dedim, yəni ermənilər Gürcüstanda gürcülərlə bərabər yaşaya bilər, Rusiyada ruslarla bərabər yaşaya bilər, Azərbaycanda azərbaycanlarla bərabər yaşaya bilər, İranda iranlılarla bərabər yaşaya bilər, amma bunların heç biri Ermənistanda ermənilərlə bərabər yaşaya bilməz. Bu artıq mümkün olan bir şey deyil. Yəni bu xəstə təxəyyülün məhsuludur. Ona görə də mütləq biz öz tarixi torpaqlarımıza qayıtmalıyıq. Böyük bir tarix keçməyib. 32 il bundan əvvəl 300 minə yaxın soydaşlarımız o ərazilərdən qovulubdur. Orada bizim maddi mədəniyyət abidələrimiz qalıb, mənəvi irsimiz qalıb. Yəni, əgər bütöv Azərbaycan mədəniyyətindən gedirsə, Qərbi Azərbaycan mədəniyyətindən kənarda bütöv Azərbaycan mədəniyyəti yoxdur. Əgər bütöv Azərbaycan memarlığından gedirsə, təbii ki, Qərbi Azərbaycandakı bizim memarlıq ənənələrimizdən kənarda yox. Bu mən bunu bir dəfə də demişdim, Əzim əlim. Mən bunu yenidən təkrar edirəm ki, biz ölkə başçısı çox dəqiq dedi, Şərqi və Qərbi Zəngəzur məsələsi bütövdə böyük bir Zəngəzurdur və onun tarixi Qarabağın tarixi ilə, mədəniyyəti ilə çox bağlıdır. Adını çəkdiyiniz Loru Pəmbək və Borçalı bu bir vahid, bir böyük bir mədəniyyətin tərkib hissəsidir. İndiki sərhədlər bu və yaxud da eləcə də Göyçək, Qazax, böyük Gəncə mədəniyyətinin tərkib hissəsidir. Eyni zamanda biz, misal üçün, Vedibasardan danışırıqsa, burada Qarsdan tutmuş Xoya qədər olan böyük ərazidə yaşayan Azərbaycanların vahid mədəniyyətindən gedibdir. Bu sərhədlər bizim xalqımızı parçalayıb, mədəniyyətimizi ki parçalamayıb. Mən elə gəlir ki, gələcəkdə biz yavaş-yavaş bunların beynəlxalq məhkəməyə verilmə məsələsinə də baxmalıyıq. Çünki Qərbi Azərbaycanda böyük bir xanlığın bütün mirasını məhv ediblər bunlar. Saraylarından tutmuş abidələrinə qədər. Bəli. Yəni, bu əslində insanlığa qarşı bir vandalizm törədiblər. İnsanlığa qarşı bir cinayətdir. Telix ama biz onu dedik, misal üçün 48-53-cü il hadisəsindən, deportasiyasından, tamam başqa cür siyasi qiymət verməyə nail olmalıyıq. BMT tərəfindən. Çünki BMT Çeçenlərlə, İnquşlarla bağlı, bununla bağlı öz mövqeyini bildirib, Kırım Tatarlarına bağlı mövqeyini bildiribdir. Bəli. Sovet hakimiyyəti 88-ci il məsələsində ayrıcür, 18-ci ilə ayrıcür, yəni bir neçə mərhələdən ibarət və hər birinin tarixi, siyasi qiymətin verilməsinə əlbəttə ki, nail olmalıyıq. O cümlədən onun tərkib hissəsi həm də bizim mülklərimiz, iqtisadi, mədəni nailiyyətlərimiz var ki, onlar da talanıbdır və bu da əlbəttə ödənilməlidir. Buyurun. Çox istiqamətdə fəaliyyət göstərməli, doğrudan da. Yəni, həm məhkəmə istiqamətində fəaliyyət göstərməli, ideoloji sahədə fəaliyyət göstərməli, mədəniyyət sahəsində fəaliyyət göstərməli, çox sahədə. Amma bir şey deyim, misal üçün,
Əzim əlim deyir ki, prezident çıxışında dedi, ərazi iddiası deyil. Ermənilər deyir ki, bu ərazi iddiasıdır. Mən Eşad Musayev, mən də deyirəm ərazi iddiasıdır. Bəli, ərazi iddiası deyir. Daha açıq deyir ki, Şərqi Zəngəzur varsa, Qərbi Zəngəzur da var. Biz bundan qorxmalı deyilik. Ermənilər bilsin, bəli, Zəngəzur mahalı bütöv mahalıdır. Bu bizim olub. Yeni dünya düzəni yaranır. Mən də sizə deyirəm, zaman gələcək, deyəcəklər ki, ermənilər yalvaracaq ki, Azərbaycanın tərkibində bizə muxtariyyət verin. Yeni dünya düzeni gelir. Ermənistan bir devlet kimi sıkıştırılıp çıxır bu bölgeden. Tam razıyım sizden. Çünkü tarih için 100 yıl, 200 yıl bazen hiç nedir? Tarih için 100 yıl, 200 yıl. Tamamıyla düzdü. Hiç nedir tarih için? Yine deyirəm, bu bir layihədir. Erməni dövlətin qurulması bir layihədir. Layihə özünü doğrultmur. Elən Şöhrət bəyin dediği söz ki var idi. Biz içimizden bunu istəyək, içimizden buna inanaq, içimizden dəqiq bilək. Onu bizim için çok rahat olacak. Şey yine deyirəm, dövlət elə şey var, mütəvazi davranmalıdır. Onu biz demeliyik, bilik. Bu milletimizin şuuruna yer etməliyik. Balaca uşaqlar da bilməlidir, böyük de bilməlidir, tariximizi bilməliyik. Bir de otaraqlar, yani açıq deyirəm, bax bizim, deyirsiniz ermənilərin gerbi var, bizim partiyanın gerbində de var. Biz müasir Azərbaycanı qırmızı rənglə vermişik. İşğal altında olan torpaqlarımız bölmüşük, qara rəngdə vermişik. Biz Azərbaycanın gerbini, beni mən göstereyim, üstümdə yoxdur, üç rəngdə vermişik. Üzr istəyirəm, partiyanın gerbini vermiş üç rəngdə. Yəni bizim o torpaqlarımız işğal altında olan qara gündədir. Biz niyə iddia eləməliyik? Biz iddiamızı eləməliyik. Yenə deyirəm, indiyin özündə iddia eləməliyik. Bizim əskərimiz, üzr istəyirəm, söz deməkdir. Burada bir bizim şey əskərimiz Elçin bəy, üzr istəyirəm. Bizim əskərimiz addım addım irəli getməlidir. Addım adım irəli gedəndə ermənilər bir məsələ də var. Burada siyasətçi siyasi dildə, hüquqşünas hüquqi dildə, jurnalist jurnalist kimi, şair, yazıcı yazıcı kimi iddia eləməlidir. Əlbəttə biz bir növbədir danışırıq, iddiamızı qaldırmaq lazımdır. Sərbəst yazıcıdır. Bu arzuluyor. Bu İrəvan arzuluyor. Vedin hadisələrindən yazır. Elə yaxşı yaxşı. Yaponiya kuril adamlarına iddia edir. Biz bu 30 ildə müstəqilliyimizin 30 illiyiydi. 30 ildə bax o hadisələri öz əks elətdirən hansı tarix romanı gördük? Hansı filmi gördük? Hansı sənədli yüksək səviyyədə çəkilmiş seriallar gördük? Heç nə görmədik. Bax bax bu var ha. Siz, heç biz hər birimiz özümüz öz cəbhəmizdə istəməliyik, tələb eləməliyik. Min bərəkət, halal nemət. Argan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə Elin Sözü reklamlardan sonra davam edəcək. Min bərəkət, halal neymət. Argan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə Elin Sözü reklamlardan sonra davam edir. Bioslim Prostan 40 çayları və Bioslim Sedaton çayları. Bioslim Sedaton çayları əsəblərinizi daim sakit saxlayır. Sinir gərginliyi aradan qaldırır. Sizi stres və depressiyadan qoruyur. Bioslim Sedaton çayları ilə sakit həyatın həzzini yaşa. Bioslim Prostan 40 çayları kişilərdə əmələ gələn gecə narahatlığını, tez-tez sidiyə çıxma problemini həll edir və həyat keyfiyyətini yaxşılaşdırır. 40 yaşdan böyük bütün kişilərə məsləhət görülür. Bioslim Prostan 40 çayları ilə cavanlığını qoru. Apteklərdən soruşun. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır. Amma sizə yox, Z-Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. Z-Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. Z-Times indi təhsilin zamanıdır. Siz bax, acı idmanı götür. Elə bir komanda görübsüz ki, o hücum eləməsin, amma qalib gəlsin. Mümkün deyil. Təbii, həyat da belədir. Biz hücum eləməliyik. Hər hər öz silahı ilə hücuma keçməlidir. Bax, bu məsələ var. Mən istəyirəm, burada Xatirə xanım var. Xatirə xanım Nüvədi tarixinin bir parçasıdır. Onun atası uzun müddət Nüvədinin həm, bəli, sosial həyatında, ictimai həyatında çalışmış bir adamdır. Buyurun. Biz Nüvədinin həm də Nüvədinin köçürülməsinin, qovulmasının 30 illiyidir bu il, avqust ayında. Buyurun. Nə ilə bağlı demək istəyərdim, əsasən burada oturan deməli hamınız gözəl alimlər, mütəxəssislər, sizin fikirlərinizlə tamamilə razıyam.
Və mən özüm deməli elə bir ailədə doğulub böyümüşəm ki, bu cür vətənpərvər belə deyək, vətən üçün canını fəda edən bir alimin, professorun qızıyam. Və mən özümə borc hesab bildim ki, atam rəhmətə gedəndən sonra onun deməli Nüvədi haqqında yazdıqları, Nüvədinin tarixini İlçin mənim çox gözəl dedi. Kitab elə bir kitab yoxdur, amma onlar çox böyük o Nüvədi xalqı qəhrəmanlıq, şücaətlik göstəriblər. 88-ci ildən 91-ci ilə qədər onlar təkbətək vuruşublar. Azərbaycan hökumətinə müraciət ediblər. O vaxtki dövrdə olan hakimiyyət belə deyək, bunların Azərbaycanın belə deyək, Nüvədinin arxasında durmayıblar o xalqın. Və Rusiya hökumətindən xaric müraciət ediblər. Onlar deməli SSR-nin bir dənə hansısa bir ordusu müəyyən müddət xahiş ediblər. Onlar müəyyən müddət qoruyublar. Və ümumillidir Heydər Əliyev çox böyük dəstək olub, o dövrdə Naxçıvanda olubdur, hər tərəfli dəstək olubdur və öz çıxışları da var, o Nüvədi haqqında çıxışı var deyir, o çox dəyanətli bir xalqdır, bəli, dəyanətli xalqdır, bəli, bəli. Yəni, hal-hazırda olan ümumi liderin davamçısı, deməli, prezidentimiz İlham Əliyevin dünənki çıxışı və 7 iyunda verdiyi fərman, hansı ki yeni iqtisadi zonalar yaratdı, Qarabağ və Zəngəzur iqtisadi zonası, hansı ki ora daxil olan rayonlar və Zəngəzurun şərqi Zəngəzur deməsi və prezident öz çıxışında da qeyd edir, qərbi Zəngəzur əlbəttə ki olacaq və şərqi Zəngəzurla qərbi Zəngəzur arasında olan koridorda Nüvədinin, Meqrinin çox strateji yerdə yerləşməsi və bu koridorun 46 kilometr olması və bunun 24 kilometrinin Nüvədinin payına düşməsi bu deməkdir ki, doğrudan da Nüvədi çox strateji cəhətdən güclü bir yerdə olubdur. Və o vaxtda mən xatırlayıram, atam deyirdi, əgər Nüvədi çıxmış olarsa, bunlar düz imişliyə qədər gələcəklər. Həqiqətən də onlar artıq belə deyək, elə bir Nüvədi onlara təkan verdi və Azərbaycan torpaqlarına qarşı irəlilədilər və işğal etdilər. Ümumi olaraq 1929-cu ildə prezidentimiz də çox gözəl qeyd elədi ki, 101 il tarixi var da, etməm deyir, biz onu sübut mu eləməkdə, oradan da tarix, bizim tarixi torpaqlarımızdır. Yəni, burada bir neçə kitablar var gətirmişəm. Yəni, Nüvədi təzə çıxan vaxtı Akif Kərimli Zəngəzurun Qeyrət Qalası Nüvədi kitabını buraxdı və bu kitabda bunlar protokolu da dəqiq yazıblar. Hansı Zaqafqaziya, deməli, Zaq Federasiyası, hansı protokolla o üç kəndi veriblər, Meğri rayonu yaratmaq üçün deməli onu veriblər Ermənistana. Və bu ratifikasiya olunmuyor 1969-cu ilə qədər. 1969-cu ildə hansısa səbəblərdən bunu ratifikasiya elətdiriblər. Rusiyanın təkidi ilə Azərbaycana ratifikasiya elətdiriblər və 88-ci ildən başlanan o hücumlar Nüvədi xalqı sinə gərib və onlar qeyd ediblər ki, biz artıq Ermənistana tabi olmaq istəmirik. Onların bütün nə ki, kolxozun təsərrüfatı, nəyi var, bu 4 il ərzində onlar məcbur olub, belə deyək, proseslər var ki, hansı ki, Nüvədinin son günləri mənim atamın, belə deyək, əl yazması ilə onu tarixi itməsin deyə biz jurnalist, deməli, Fəqət Şadlinski tanıyırdı mənim atamı və bütün toplu olaraq qeyd elədi ki, həm bu bizim tariximizdir, bu itməsin. Yəni, burada həm Nüvədinin tarixi var, həm son tarix var, ermənilərlə mübarizə var, orada olan deməli deyək, o erməni işğalçılarının adları var, hansı Rusiya tərəfindən olan. Yəni, bunların hamısı qeyd olunub bu kitabda və necə mənim atamın Ermənistan SSR-in deputatı olubdur, onu girov götürüblər və onun öz işçiləri ilə bərabər yenidən qayıtması və o Ermənistan deputatını təhvil verməsi, o mandatını təhvil verməsi, hamısı burada qeyd olunubdur və son olaraq çıxanda o deməli atam yazır xatirəsində deyir, bilirdik ki, çox pis vəziyyətdir və biz
deməli yanacaq saxlamışdıq ehtiyata. Palyaniçka deyir, xəbər elədi ki, biz artıq sizi qorumayacağıq. Gecə saat 4-də əsgərlər deyib ki, biz çıxırıq. Və bu ərəfədə deyir, mən onlara yaxınlaşdım, onu da deyir demirdilər. Yəni çox parol şəkildə saxlamışdılar ki, ermənilər hücum eləsin, bütün o kənd cəmaatını qırsın. Və biz deyir bu deyir, sirri açdıq və dərhal həmin o ehtiyatda olan yanacağı maşınlara doldurduq və bütün təsərrüfatı ilə gətirdik Zəngilan hökumətinə təhvil verdik və burada mətbuatda da qeyd olunub, mətbuatda çıxan jurnalistlərlə intervyuda onlar da qeyd ediblər ki, təhvil verilib 400 min manat deyiləti o vaxt rus rubluna təhvil verilib və əhaliyə bölünübdür oradakı cəmaata və onlar gəlib burada yerləniblər. Yəni belə bir mərdliklə mübarizə aparıblar. Yəni, bu tarix doğrudan da olmalıdır. Dəqiq faktlardır. Bəli, həyat hekayəsi. Bəli. Beynəlxalq müstəvidə qlobal yox, bu hekayələrlə daha çox cəlb edilir. Mən bəli, insan taleyi. İnsan taleyi. O onlar daha çox oxunan, daha çox cəlb edilən bir instrumentlərdir. Nəsim müəllim, mən bir məsələni deyim ki, yaddaşından. Məsələn, mən gözəl xatırlayıram, xanım danışır. Həmin günləri, illəri, nüvədə hadisələrini hamısı bir başımdan gəlib keçir, beynimdən gəlib keçir. Dar, orada yazır mənim atam ki, jurnalist də biz evə gəlib, bizdən bərabər ki, görək nüvədə proseslər necədir. Deyir, jurnalistə dedim ki, bəs biz artıq gedirik də. Və axırda deyir, o əhalinin bayatı eləməsi, o cəmaatın ağlaması, belə ona qədər burada yazıb. Çox təsirli o tarixdir ki. Mən bu kitablardır, tarixlərdir, bax belə çap olunur. Çox, çox gözəldir bunların hamısı, çox gözəldir. Azərbaycanda bunun oxunması, təbliğ olması çox gözəldir. Amma bir də var, bunu beynəlxalq dünya səviyyəsində çatdırmaq desin mənim. Bəli. Burada fərqli instrumentlar var. Artıq kitab şəklində, proşura şəklində aparıb beynəlxalq səviyyələrdə jurnalistlər arasında yayılması, tədbirlərdə yayılması artıq köhnədən qalma bir su sayılır. Müasir instrumentlərdən istifadə olmalıdır. Sosial media deyilən anlayış var, rəqəmsal media deyilən anlayış var. Əlavə olar mı? Bu məsələlərin hamısını elə müstəviyyə salmalıdır ki. Burada misal üçün, elementar olaraq, biz hər hansı bir Afrika haqqında, Latin Amerikası ölkəsi haqqında, tutaq ki, hər hansı bir faktı yoxlayanda axtarış verir və axtarışın nəticə sayına görə, sırf statistika, neçə milyon bununla bağlı məqalə var və yaxud da yazı var, bu məsələ haqqında rəy yaranır. Gəlin, indi biz görək, xarici dillərdə, elə Xocalı ilə bağlı, elə bu hadisələrlə bağlı, nə qədər bizim informasiyamız var? Çox azdır. Neçə müəllim, sosial şəbəkədə axtarış verin siz Google-də, həm böyük axtarış bir mexanizmdir ora. Bəli, orada axtarış verin, Azərbaycan haqqında söz yaz, Azərbaycan sözünü yazın, Qarabağ sözünü yazın. Orada Azərbaycan haqqında bir dənə müsbət informasiya çıxmır. Amma Ermənistan haqqında yazın, gör nə qədər müsbət çıxacaq. Birinci genosid çıxacaq. Bu rəqəmsal sosial media sahəsindəki fəaliyyətimiz çox zəifdir. Dünya bugün onun üstündə qurulub. Razıyam. Bugün təbliğat, bizim, qəbul olunan onun üstündə qurulub. İnformasiya məsələlər... Texnologiyaları İnstitutu, Milli Elmlər Akademiyasının, bax bu İnstitutun əslində işi elə bu olmalıdır ki, ümumiyyətlə Azərbaycan reallığının, rəqəmsal həllini tapsın. Təhlil xanım iki, iki dəfə dedi o məsələn ki, ermənilərin bu yalanına niyə qulaq asırlar? Ona görə qulaq asla Təhlil xanım. Bax bu dediyim formatda təbliğat qura bilmirik biz. Biz kitab şəklində əlimizə vurub kitab getdik. Üzr istəyirəm. Deməli bu kitabın məsələlərdən üzr istəyirəm, xəbərsizdir. Bizim gəncliyimiz bu gün TikToka baxır. Bizim gəncliyimiz nə bilim Facebookda orada burada ona necə deyim, belə bir həvəs gətirəcək, onu əyləndirəcək məsələlərə baxır. Amma küll halında biz götürsək, hər bir hadisə barədə 5 dəqiqə, 3 dəqiqə hadisə barədə bir material yerləşdirsək ora, heç olmasa uşağın da yaddaşında bu qalar. Mən yenə deyirəm, təkrar edirəm, üstünə basa-basa deyirəm, bugün bizim təhsil sisteminin o qədər zəifdir, o qədər zəifdir ki, bu təhsil sistemi ilə sabaha getmək olmayacaq. Bax, bayaqlar dedilər ki, ancaq biz danışırıq. Bu verilişdən çıxdıq, yaddan çıxdı, çıxdı, getdi. Bəlkə də biz ağrını çəkən adamlar bunu təkrar-təkrar öz yuxularımızda da görürük, nə bilim yazılarımızda deyirik. Amma bizdən sonra gələn nəsil demir bunu. Baxın, gəlin kül halında götürək. Bugün Azərbaycanda neçə min adam qərbi Azərbaycandakıların taleyinə maraqlanır. Demirəm maraqlandılar, bu dövlət səviyyəsində maraqlandılar və ilaxır və s. Amma gəlin görək kül halında necə ki Qarabağı getdik aldıq. Bax, o cür bir cənfəşanlıqla, o cür cəsarətlə, o cür nə bilim mən belə həvəslə gedə bilirikmi bunun üstünə? Borçalının qeydinə qalırıq. Qeydinə qalırıqmı borçalının qeydinə? Dərbəndin qeydinə qalırıqmı? Yadımızdan çıxıb Dərbənddə nəyimiz var, borçalda nəyimiz var? Bir hadisə olanda falan yerdə falan kəsər dalaşdı, hamı bilir. Gəlin mən ona görə deyirəm, bayaqlar dediniz dərsliklərə salmaq olmur, amma oxu kitabları var, sinifdən kənar oxu kitabları. Biz gedib Rusun ədəbiyyatını axtarırıq. Rusdan Rus ədəbiyyatı
təbiətdən bağlı mənə müraciət edən adamlar çox olur ki, rusların nağılları var, bəlkə sizdə olar. Deyirəm, Azərbaycan nağıllarını götürün, oxudun uşaqlarınıza. Yəni o kütləvi ruslaşma prosesi insanların yaddaşını mütləq və mütləq dəyişdirir. Mən əminəm və buna arxayınam. Deyirəm sizə, inanın buna. Rus dilində təhsil alan Azərbaycanlı uşağın qəlbində Azərbaycan məhəbbəti demirəm yoxdur, amma azlı yox. Yəni o onu dərk eləmir. Bilirsiniz necə? Azərbaycan içindən gəlmir. Biri var ki, Cəlil Məmmədquluzadəni oxuyursan və millətinin dərdinə, sərinə acıyırsan, gör nə gündə olmuşuq biz. Bir də var ki, Puşkinin hekayələrini oxuyur, şeirlərini oxuyur, Dostoyevskini oxuyur, nə bilim mən kimlərisə. Bundan sən millət düzəldə bilməzsən. Gəlin biz hamımız birlikdə fikirləşək ki, bizim qayıdış yolumuz Zəngəzura bizim birliyimizdən başlayır. İçimizdən. İçimizdən keçməlidir bu. İçimizdən arzulamalıyıq ki, gedim mən Göyçə gölünü görüm. Gedim mən Ağrı dağını yaxından görüm. Gedim mən nə bilim Ərk qalasının böyründən keçim. Gedim nə bilim mən Urud qalasını görüm. Bilirsiniz, yəni bu his yoxdur. Uzaqda qalıb bu torpaq getdi əlimizdən, getdi, qutardı. Bir vaxt Azərbaycanın Qarabağ zonası üçün deyil. Əşi daha getdi, onu kim qaytaracaq? Belə bir var idi mi? Var idi mi? Deyirdilər. Amma indi baxın, yazıçılar ittifaqımız, jurnalistlər birliyimiz, bəstəkarlar birliyimiz. Mən bu da bir dəfə yazmışdım bu barədə Facebook səhifəsində. Hansı biri ayağa qalxır, bir 100 nəfər imza toplayır ki, göndərək bunu, nə bilmən, Moskvanın yazıçılar ittifaqına ki, baxın, ay cəmahat. Bizdə bu hadisələr baş verir. Bu qədər tarixi mədəniyyət abidələrimizin hələ Qarabağ ərazisində dağıdılması ilə bağlı hamımız haray çəkdik. Ölkə başçısı da, parlamentdə hər kəs. Amma bu ölkənin Milli Elmlər Akademiyasının Memarlıq və İncəsənət İnstitutunun 300-ə yaxın əməkdaşından birinin səsi gəlmədi. Buyurun. Mən burada deyilən fikirlərə, xüsusilə Telli xanımın fikrinə dəstək verərək demək istəyirəm ki, uzaq tarix deyil. Bir yadımıza salaq. Qarabağ münaqişəsi başlayanda biz təbliğata nədən başladıq? Məlum oldu ki, Qarabağla bağlı əlimizdə heç nə yoxdur. O vaxt Tarix İnstitutunun direktoru vardı. İqrar Əliyev əl boyda bir Qarabağ kitabı yazdı. Bəli. Azərbaycanca, rusca çap olundu və yayıldı. Yəni biz 30 illik işğala o vaxt son qoya bildik ki, içində bütövlükdə Qarabağı yaşadan bir nəsil çıxdı ortaya. Yəni bu 88 hadisələrindən sonra Məhəmməd Səid Ordubadinin kitabı gəldi ortaya, Mir Möhsün Nəvvabın kitabı gəldi ortaya, Qarabağ namələr çap olundu, orta məktəblərdə Qarabağla bağlı əlavə dərs vəsaiti tədris olunmağa başladı. Yəni bütün millət köhləndi Qarabağın tarixinə, Qarabağın keçmişinə və yeni bir nəsil yetişdi və o nəsil gedib öz torpaqlarını geri aldı. Və indi bugün Qərbi Azərbaycanla bağlı bu işi görmək lazımdır. Amma bu iş indiyə qədər görülməyib. Görülübdür, pərakəndə şəkildə, sistemli şəkildə, yəni o torpağı geriyə almaq dərəcəsində və yaxud o torpaqlara qayıtmaq dərəcəsində biz yeni bir nəsil yetişdirməliyik. Əzmən, təsəvvürə gətirin ki, mənim tanıdığım iki rejissor Yerevan xanlığı haqqında film çəkmək istəyir. Filmin ssenaristi hazırdır, hər şey, vəsait lazımdır, vəsait də heç kəsdən tapa bilmirlər. Təbii ki, mən bir faktı xatırlatmaq istəyirəm. Yəni, çox az adam qalxıb deyə bilər ki, 1988-ci ildə bizim Qərbi Azərbaycanın neçə yaşayış məntəqəsi boşaldılıbdır və onların bir rəsmi sənətdə siyasını ortaya qoya bilər. Bizim 88 hadisələrində nə qədər vətəndaşımız oradan qovulubdur, 300 minə yaxın vətəndaşımız, onların bugün ortada siyası varmı? Biz Qaşqınlar Cəmiyyəti olaraq bu siyahını artıq tamamlamaq üzrəyik. Yəni, yüzə yaxın kəndi siyasi artıq da proses sürətlə gedir. Bunu görmək lazımdır. Biz nə qədər şəhid vermişik, nə qədər yaralananlarımız olub, şəkilləri ortaya qoymaq lazımdır, materialları ortaya qoymaq. Bəs hanı bu ölkənin arxiv idarəsi, hanı bu ölkənin qaşqınlar komitəsi? Və orta məktəblərdə əgər biz Qarabağımızı artıq geri qaytarmışıq, Qarabağ dərsliyini indiyə qədər dərs vəsait kimi tədris eləmişdiksə, bundan belə Qərbi Azərbaycanla bağlı elə bir dərs vəsaiti orta məktəblərdə tədris olunmalıdır. Mən razıyam, bəli, mən bir dəfə də demişəm, bizə Qərbi Azərbaycanda Şah dağını öyrədiblər, Kəpəzi öyrədiblər, mənim paytaxtım deyəndə mən Bakıdan yazmışam. Bunlar hamısı mənim ərazimdir, torpağımdır. Amma o torpaqları sevdirmək lazımdır millətə. Bəli, əzəm, çox haqlısınız. Bizə eləməyiblər bunu. Kino ilə bağlı. Mən Borçalıda bir dəfə olanda Borçalılı dostlarıma dedim ki, bizim başımıza mənə apardılar, meşədə bir gözəl abidə vardı, tarixi abidə. Təbii ki, o da bizim babalarımızın abidəsi idi.
Dedim bunları niye yazmırsınız? Niye çekip yani qeydiyyata almırsınız? Bizim başımıza gelen Qərb Azərbaycanda Allah eləməsin. Ne vaxtsa kimin yenə sizin de başınıza gələ bilər. Yani millet bəri başdan işini görməlidir. Biz qayıdıb gələndən sonra başladıq o ərazidəki abidələrimizi burada axtarmağa başladıq. Yani harda neyimiz kalıbdı. Burada söylendi. Ancak 2000-ci illərdə biz Qərb Azərbaycan folklorunu toplayıb nəşir eləməyə başladıq. Ama itir. Sıradan çıxır. Burada bu, söylənildi kino ilə bağlı. Baxın, ermənilər, mən istəmirəm müqayisə edeyim, amma məcburuq bəzi hallarda. Bütün teoriyyə Türk dünyasının ən böyük, belə deyək də, ləkə kimi vurmaq istədikləri o soyqırımdan bağlı nə qədər bədii filmlər və s. çəkilir. Elementar olaraq 88-ci də zəlzələ ilə bağlı onların filmler, bədii, Rusiyada məşhur ulduzların iştirakıyla çekildi. Ama biz hələ doğrudan da İrəvan xanlığı haqqında bir filmə pul tapa bilmirik. İnanmıram mən ki, tapa bilmirik. Ama istəmirəm inanam daha doğrusu. Məsələ odur ki, yalanı həqiqət kimi verməyi bacaran bu millətə həqiqəti vermək lazımdır ki, və millət də millət olaraq başa düşür ki, onun yalanlarının üstünü belə şeylərlə örtürlər. Amma dünya xəbərdar olmalıdır ki, əzilən, öldürülən, soyquruma məruz qalan, abidəsi dağıdılan, yurdu viran qalan bizik, azərbaycanlılardır. Və bu da sənədlərlə, təkcə kitablarla yox, vizual şəkildə nümayiş olunmalıdır. Həm də bax, burada eləşənlərin demirlər ki, hamısının həyatından bu və ya digər şəkildə bu qaçqınlıq keçibdir, qırmızı xətt kimi keçibdir. Yaxında bizim uşaqlardan biri mənə animasiya filmi attı. Az yaşlı uşaqlar üçün ermənilər çəkibdi. Və onların beyninə yeridirlər ki, Türkiyə ərəsinin böyük bir hissəsi bizim tarixi torpaqlarımızdır. Azərbaycan ərəsi bütövlükdə bizim tarixi torpaqlarımızdır. Hətta məktəbə qədər ki, uşaqların beyninə bu yaxınlarda, bir materiala baxdım. YouTube üzərindən tarixi hadisələr, tarixi döyüşlər haqqında bir həvəskar tarixçinin hazırladığı blokdur. Və orada 1918-19-cu il Gürcüstan-Ermənistan müharibəsindən danışır və ərazilərin adlarını çəkir ki, əsas döyüşlər harada olubdu. Yəni, o baş veribdir Varantsovka, sonra oldu Kalino və eyni zamanda Borçalının bir hissəsi. Bütün döyüşlər orada, orada adları çəkir. Sonunda özü deyir ki, çox qəribədir ki, bu adlar hamısı türk sözləridir. Bunun nə erməniyə, nə gürcüyə aidiyyəti yoxdur. Erməni ilə gürcü burada niyə dalaşırdı ki? Hətta onu da maraqlandırır bu şey. Baxın, bizim bir çox yerlərdə bu qədər müddətdə nə rəssamımız, nə yazışımız, nə rejissorumuz, nə digər incəsənət sahibləri öz tribunalarından istifadə edib Qərb Azərbaycanın İrəvan gerçəkliyini, Zəngəzur gerçəyini çatdırmadılar. Çox təəssüf ki, biz bu sahədə çox boşluqlar buraxmışıq və indi sürətlə bu boşluqları doldurmaq lazımdır. Müasir dildə danışmağı bacarmaq lazımdır. Elektron dildə danışmaq bacarmaq lazımdır. Həqiqətimizi elektron dillə çatdırmaq üçün hər birimiz öz sahəmizdə, öz bildiyimiz işdə, öz bildiyimiz bölümdə, fəsildə, hətta yarım paraqrafda bircə cümlə əlavə eləsək, xeyli böyük işlər görmüş olaraq. Hər birimiz içimizdən bax bunu istəməliyik ki, böyük dönüşümüz, böyük qayıdışımız nəhayət ki baş tutsun. Görüşərik. Min bərəkət, halal neymət, Arqan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.